Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən özünü məşğulluq proqramı iştirakçılarına aktivlərin paylanılması prosesi davam edir. Gəncə şəhəri və ətraf rayonlarda özünü məşğulluq proqramı iştirakçılarından daha 74 nəfəri seçdikləri biznes istiqamətlərinə uyğun aktivlərlə təmin olunublar. Həmin bölgədə bu ilin əvvəlindən aktivlərlə təmin edilən şəxslərin sayı artıq 400-ə yaxındır. Onlar verilən aktivlər üzrə öz kiçik biznes sahələrini yaradıblar. Ümumilikdə cari ilin birinci rübü ərzində agentlik tərəfindən 4100 nəfər işsiz və iş axtaran şəxs özünü məşğulluq proqramına cəlb edilib. Həmin şəxslər əvvəlcə təlimlərə cəlb ediliblər, qiymətləndirmədən keçiblər və aktivlərlə təmin olunublar. Özünü məşğulluq layihəsindən uğurla keçən vətəndaşlarımız, işsiz vətəndaşlarımızın bugün aktivləri paylanılır. Onlar Dünya Bankı layihəsi üzrə paylantılardır. Paylantılarda gözəllik, qadın gözəllik salonudur, broiler inkubatordur, avtoyuma avadanlıqlarıdır. Ümumiyyətlə, bugünkü paylanışımız müxtəlif istiqamətlərdə olub və bu növbəli qaydada davam edəcək. Qeyd eləmək istəyirəm ki, mən uzun illər gözəllik xanımları salonda işləmişəm, xanımlara qulluq eləmişəm. Müəyyən səbəblərə görə elə bil ki, materialım qurtarmışdı, işimi dayandırmışdım. Buna səbəb məşğulluğa müraciət elədim. Təşəkkür edirəm. Az müddət ərzində materialımız gəldi.